Donald Trump və Mahmud Abbas arasında görüş səmimi şəraitdə keçib. Lakin Amerika prezidentinin mesajı qəti olub. Birləşmiş Ştatlar şərtləri diktə etməyəcək. Fələstinlilər və İsraillər razılığın əldə olunması üçün birgə işləməlidir. Mən moderator, arbitr ya da vasitəçi olmaq istəyərdim və biz bu işi görüb qurtaracağıq. Fələstinlilərin lideri deyib ki, onun xalqı bütün dünyada hələ də işğal altında yaşayan yeganə xalqdır. Mən inanıram ki, biz sizin rəhbərliyiniz, qətiyyətli liderliyiniz və müdrikliyiniz, böyük vasitəçilik qabiliyyətləriniz, eləcə də Allahın köməkliyi və bütün səylərimizlə tarixi sülh razılaşmasına nail olmaq üçün həqiqi tərəfdaş ola biləcəyik. Görüşdən sonra nahar yeməyi zamanı Donald Trump Mahmud Abbasa deyib ki, sülhə nail olunması bəlkə də insanların uzun zamandır düşündüyü qədər çətin olmaya bilər. Nahar yeməyində vitse-prezident Mike Pence və dövlət katibi Rex Tillerson da iştirak ediblər. Sülh prosesində dönüşə nail olmaq qarşısında böyük maneələr Trumpdan əvvəlki prezidentlər üçün də ciddi çətinliklər yaratmışdı. Bununla yanaşı, Abbas özünün mənsub olduğu Fətah partiyasında və Qəzza zolağına nəzarət edən rəqib Həmas qrupu tərəfindən ciddi sınaqlarla üzləşir. Sülh prosesində inkişafa nail olunması uzun vaxt ala bilər, lakin yaxın şərqdə diplomatik səylərə cəlb olunmuş vasitəçilərin çoxu buna ümidsiz baxmır, çünki status-quo vəziyyəti baha başa gəlir. Tam ümidsizliyə qapılmaqdansa, səy göstərməyə davam etmək daha yaxşıdır. Xüsusilə də bunu tədricən və təmkinlə, imkansız möhlətlə və gözləntilər yaratmadan etmək mümkün ola bilər. Danışıqlara növbəti həftələr ərzində yenidən təkan verilə bilər. Belə ki, ABŞ prezidentinin bu ayın sonu İsrailə mümkün səfərinin planlaşdırılması başlanıb.